Sağlam qida sağlam gələcəkdir. Buna görə də Səbət sizə 100% təbii kənd məhsullarını təklif edir. Əlaqə nömrəsi 070-550-2220. Ünvan 9-cu mikrorayon Mircəlal küçəsi 121H. İldə 1-ci Avropa oyunları zamanı Bakıya gələn erməni idmançılardan biri hazırda işğalçı ordunun tərkibində Dağlıq Qarabağda Azərbaycan ordusuna qarşı döyüşür. Yeni Avaz.com xəbər verir ki, 2015 Avropa oyunları çərçivəsində Ermənistandan Bakıya gələn 18 idmançıdan biri də sambo idman növündə mübarizə aparan Sosi Balasanyan olub. 1990-cı ildə anadan olan Sosi Balasanyan 5 il əvvəl Azərbaycana Ermənistanı təmsil edən idmançı kimi gəlib. Təqdim olunan rəsmi sənədlərdə Sosi Balasanyanın paytaxt İrəvanda anadan olduğu və Ermənistan vətəndaşlığı daşıdığı qeyd olunub. Lakin bu günlərdə Ermənistan və Rusiya mətbuatında yayımlanan xəbərlərdə Sosi Balasanyanın Stepanakert sakini olduğu və döyüşmək üçün cəbhəyə gönüllü olaraq gəldiyi barədə məlumatlar yayılıb. Belə görünür ki, hazırda Qarabağda öz torpaqlarımız müdafiə edirik deyən döyüşçülər Sosi Balasanyan kimi Ermənistan vətəndaşlarıdır. Videonu maksimum bəyənməyi, paylaşmağı və fikirlərinizi şərh olaraq qeyd etməyinizi xahiş edirik ki, insanlar bu xəbərdən məlumatlı olsun.